Fenerbahçe klubunun prezidentinin həbs olunduğunu bildiyim. Mehman, bəs komandaya qarşı hansısa tədbirlər görülə bilərmi? Yəni, komandanın qaranlıq tarihinə bu gecə aydınlıq gələ bilər. Fenerbahçe çempionluq titulunu itirmək təhlükəsi ilə üzrədir. Bundan başqa sarı bülbüllərin aşağı dəstəyə göndərilməsi də mümkündür. Fenerbahçe klubu haqqında qəti qərar Türkiye Futbol Federasiyası rəsmilərinin klub prezidentləri ilə görüşündən sonra veriləcək. Sarı bülbüllər çempionluq titulu ilə vidalaşa ya da aşağı dəstəyə göndərilə bilər. UEFA'nın vitse prezidenti Şenes Erzik isə məsələ ilə bağlı fikir bildirməyin düzgün olmadığını və UEFA'nın hadisələrin sonraki inkişafını da nəzarət altında saxlayacağını qeyd edib. Ali futbol qurumunun prezidenti Josep Blatter də hadisə ilə bağlı narahatlığını gizlətməyib. Onun sözlərinə görə bu işdə əli olanlar ömürlük futboldan kənarlaşdırılmalıdır. Fenerbahçe'nin prezidenti Aziz Yıldırım'ın həbsi vəziyyəti daha da gərginləşdirir. Ona qarşı qruplaşmaya rəhbərlik etmə və danışılmış oyuna sövq etmə maddələri üzrə cinayət işi açılıb. Fenerbahçe başqanının adı 6 danışılmış oyunda hallanır. Hələlik adları açıqlanmayan 6 oyunun danışılmış olduğu sübuta yetirilsə, Yıldırımı ümumilikdə 30 illik həbs cəzası gözləyir. Çünki hər danışılmış maçı görə cəza müddəti 5 ildir. Qeyd edək ki, Türkiyədə danışılmış oyunlar və menecer saxtakarlıqları ilə bağlı həbslər davam edir. Bugün polis Trabzonspor futbol klubunun prezidenti Sadri Şəneri saxlayıb. Ona qarşı hansı ittihamın irəli sürüldüyü hələlik bəlli deyil. Kənan Hakimov, INS. Elə incə aldığımız məlumata görə Türkiyə Futbol Federasiyasının iclası artıq başa çatıb, amma dəlillərin yetərli olmaması səbəbindən klub haqqında qəti qərar yaxın günlərdə veriləcək. Almaniyalı yeniyetmə futbolçular böyüklərdən geri qalmır. Ötən il Cənubi Afrika Respublikasında keçirilmiş dünya çempionatı 3-cü pillədə bitirmiş almanların 17 yaşlardan ibarət yığması da mundialın birinci medallarını qazanıb. Hərçənd ki, vurulmuş qolların hamısı türk əsilli futbolçuların ayağına yazılıb. 17 yaşlı futbolçuların Dünya Çempionatının bürünç medalı uğrunda Almanya yığması Braziliyalı həmyaşları yüzə gəlib. Artıq 20-ci dəqiqədə Okan Aydın Almanları hesabı dünə çıxarıb 1-0. Bundan sonra sambaçılar Adrianın dublu və Wellingtonun qolu sayəsində hesabı öz xeyrini dəyişiblər 3-1. Lakin Alman maşını ruhdan düşməyərək oyunda dönüş yaradə bilib. Fasil əvəzində Koray Günter fərqi minimuma endirib. İkinci hissədə isə Levent Ayçiçək ilə Okan Aydının vurduğu qollar bunda istimə 4-3 hesablı qələbə və Dünya Çempionatının bürünç medallarını qazandırıb. Kerak Giyasov, Aynes. Bakıda keçirilmiş güləş üzrə Qızıl Grand Prix turniri başa çatıb. Heydər Əliyev adına idman konsert kompleksində təşkil olmuş yarışın son günü Yunan-Roma güləşçiləri mübarizəyə qoşulublar. Klassiklərin turnirində 18 güləşçimiz döşə üzərinə çıxıb ki, onlardan da 5-i finala da irəliyib. 55 kg çəki dərəcəsində Rövşən Bayramov qızıl medala sahib çıxıb. 60 kg-da Həsən Əliyev eyni uğuru təkrarlayıb. Yalnız həllici görüşdə məğlub olmuş Talih Məmmədov, Elvin Mürsəliyev və Saman Təhmasibi gümüş medalı boyundan asıb. Daha 4 təmsilçimiz isə yarışı 3-cü pillədə bitirib. Kickboksçularımız Qara Dəniz ölkələrinin kubok uğrunda yarışda iştirak edib. Gürcüstanda keçirilmiş turnirin finalçıları Türkiyə təşkil olunacaq dünya çempionatında vəsiqə qazanıb. Kickboks üzrə Qara Dəniz ölkələrinin kubok uğrunda yarışda əvvəlcə yeniyetmələr mübarizəyə qoşulub. Burada 5 təmsilçimiz Fəxri Kürsünün ən yüksək pilləsinə qalxıb. Yeniyetmə idmançılarımızdan Ruslan Həsənovla Cavidan Həsənli müvafiq olaraq 40 və 37 kiloqramlarda bütün rəqiblərinə qalib gəliblər. Xəyal Həsənzadə ən yüngül çəki dərəcəsində qızıl medala sahib olub. 45 kiloqramda isə Tural Məmmədov eyni uğuru təkrarlayıb. Ali mükafata yiyələnmiş idmançılarımızdan Adil İsmailov finalda erməni rəqibini döyüb. Təəssüf ki, gənclərdən heç kim Fəxri Kürsünün ilk pilləsinə qalxa bilməyib. Abdullah Camalov, Nicat Əhmədov və Xəyal Mustafayev turnirin gümüş medalını əldə edib. Bu nəticələrdən sonra Azərbaycan komanda hesabında ikinci yerə çıxıb. İlk iki yerin sahibləri isə sentyabr ayında Türkiyədə baş tutacaq dünya çempionatında iştirak etmək hüququ qazanıb. Qeyd edək ki, Qara Dəniz ölkələrinin kubokunda Azərbaycanla yanaşı Türkiyə, İran, İraq, Rusiya, Ermənistan və Yunanistandan gəlmiş kickboksçular qüvvəsini sınayıb. İsveçənin Lützerin şəhərində keçirilmiş Akademik Avar Çəkmə üzrə Dünya Kubokunun 3-cü mərhələsinə yekun vurulub. Yarışda ölkəmizi təmsil etmiş Natalya Mustafayeva bir nəfərlik qayıqla 2000 metr məsafəyə yürüş edib. Təmsilçimiz bu məsafəni 8 dəqiqə 28 saniyə keçib. Nəticədə həm yerimiz Dünya Kubokunu 6-cı pillədə başa vurub. Turnirin qalibi adını isə Yeni Zelandiyadan olan Emma Twigg qazanıb. Gələn bizdən həftənin ilk gününə olan idman xəbərləri bunlar idi.